Bu reallıqdır. Çünki cəmiyyətimizdə e, çox ciddi cahillik var. Universitet diplomu alıb cahil olanlar var. O diplom çünki heç bir ölçü vahidi deyil. Kitab oxuyur əlində, amma cahildir və mən sizə bir şey deyim, kitab oxuyan cahil daha təhlükəlidir. Yenə oxumayanın dünyadan xəbəri yoxdur və sənə mane olmur, amma bu kitabı ilə də mane olur. Kitab yazanlar da var, yeri gəlmişkən Almasxanım mənim sözümü təsdiqləyir. Kitab yazan, həyat öyrədən cahillər var. Və biz əgər istəyiriksə bu, birinci növbədə özümüzə yükdür. Bax o ailə daxilində münaqişələrdən tutmuş, nə isə fikrin cəmi. Axı bir insan, bir ana əziyyətlə övlad böyüdür. Çox böyük çətinliklər yaşadı. İndi bir xoş günlərini, ömrünün son illərini rahat yaşaya bilər axı. Öz qayğıları ilə, öz sevinci ilə, öz kədəri ilə. Məsəl üçün, tutaq ki, deyildi, Almaz xanım öz sevincini, dünyasını, xoşbəxtliyini nəvəsində görür. Başqa biri tutaq ki, serialda görür, başqa biri kitabda görür, başqa biri toxumaqda görür, fərqi yoxdur. Niyə olmasın? Niyə o da öz rahat həyatını yaşamasın? O gənç də, hətta deyir ki, səhv eləməsin yen səf eləyəcək, öz eliyibdi səfi. Səhv. O səfini düzəldəcək, aradan qaldıracaq və ikinci dəfə o səfə elənməyəcəkdi. Amma biz birinci dəfə ona kömək eləsək, ikinci dəfəyə yenə eləyəcək. Çünki əmindir ki, ona kömək eləyən olacaq. Bax, məsələn, biraz da bu tərəfi var və ciddi bir tərəfidir. Biz burada heç kimindən dərs keçərik. Nə nə isə öyrədirik, nə göndəndiririk, nə də istiqamətləndiririk. Biz müzakirə edirik. Biz fikirləri öyrənirik. Biz cəmiyyətdə əgər bir məsələ varsa və nə rahat eləyirsə bu cəmiyyəti, biz onu ə, güzgü tutmuruq, böyüdücü ki, şişə kimi çalışırıq, göstərək bax bu problemdır və bu problem var. Örtbas etməklə deyil. Hər şey oradan başlamalıdır ki, biz ümumiyyətlə valideyn olmağa hazırıqmı? Orta məktəbdə vaxtıyla ailə dərsliyi var idi və bu dərs keçilirdi. Gənclər hələ orta məktəbdə ya 8-ci ya 7-ci sinifdə artıq ailəyə hazırlayırdılar. Ki, nə deməkdir? Bizdə ailə planlaşdırması ilə bağlı həm dövlət qurumu var, həm nə qədər qeytidələr var. Amma hələ biz normal ailə planlaşdırmasından danışa bilmirik. Çox suallarımız var və əsas odur ki, biz heç nəyi özümüzə nə borca hesab eləmirik. Nə də onu yükə çevirib ömür boyu daşımırıq. Bizim bir ömrümüz var və bu ömrün də illərini həqiqətən qiymətləndirmək lazımdır, dəyər vermək lazımdır. Bunun nə borca, nə yükə həsr demək olmaz. Görüşərik.